Münxendə qarşı tərəfin təşəbbüsü ilə Azərbaycan Prezidenti İlham Əliyevin Almanya kansleri Olaf Scholz ilə görüş olub. Görüşdə iki tərəfli əlaqələrlə bağlı fikir mübadiləsi aparılıb. Almanya tərəfi Ermənistanla Azərbaycan arasında sülh gündəliyinə öz dəstəyini göstərməyə və xoş məramlı əsasda Almanya'da bu istiqamətdə müvafiq görüşlərin keçirilməsinə dəstək verməyə hazır olduğunu bildirib. Olaf Scholz qeyd edib ki, COP29 əsnasında Ermənistanla Azərbaycan arasında əldə olunan kompromislər COP29-un Azərbaycanda keçirilməsi, sülh gündəliyinin də irəlidə aparılması üçün əlverişli imkanlar və şərait yaradır. Sonra Almanya kanslerinin təşəbbüsü ilə Azərbaycan Prezidenti İlham Əliyevin Olaf Scholz və Ermənistanın başnaziri Nikol Paşinyan ilə birgə görüş olub. Görüşdə Olaf Scholz Almanyanın Ermənistanla Azərbaycan arasında sülh gündəliyini, eyni zamanda Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel tərəfindən aparılan missiyanı dəstəklədiyini vurğulayıb. Azərbaycan Prezidenti İlham Əliyevin Nikol Paşinyan ilə iki tərəfli görüşü də olub. Görüşdə iki ölkə arasında sülh müqaviləsi üzrə danışıqlar, münasibətlərin normallaşdırılması, sərhədlərin delimitasiyası məsələləri müzakirə olunub. Xarici İşlər Nazirliklərinə tezliklə sülh müqaviləsi ilə bağlı görüş və sərhədlərin delimitasiyası üzrə komissiyanın iclasının keçirilməsi barədə təlimat verilib. İki ölkə arasında COP29 əsnasında olan qarşılıqlı kompromislər və əldə edilmiş irəliləyiş müsbət qiymətləndirilib. Bugün həmçinin Münxendə Azərbaycan Prezidenti İlham Əliyev ilə qarşı tərəfin müraciətinə əsasən Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin görüşü də olub. Dövlətimizin başçısı ölkəmizin Ermənistanla münasibətlərinin normallaşdırılması və sülh gündəliyini dəstəklədiyini vurğulayıb. Münxen Təhlükəsizlik Konferansı çərçivəsində Ermənistanın başnaziri ilə keçirilmiş iki tərəfli görüşü qeyd edib və sülh müqaviləsinə dair danışıqların sərhədlərin delimitasiyası üzrə görüşlərin keçirilməsi ilə bağlı razılaşmaların əldə olunmasına müsbət addım kimi qiymətləndirib. Artıq regionda de-facto sülhün olduğunu bildirən Prezident İlham Əliyev vurğulayıb ki, Azərbaycan, Amerika Birləşmiş Ştatları iki tərəfli əlaqələri Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması prosesindən kənar şəkildə özlüyündə inkişaf etdirməlidir. Antony Blinken indiki zaman kəsiyində Azərbaycanın COP29 rəhbərliyini öz üzərinə götürməsi baxımından çox vacib olduğunu diqqətə çatdırıb. Strongly support, and we look forward to doing everything we can to make that successful, but also in pursuing a durable and dignified peace between Azerbaijan and Armenia, an area where the United States has worked to be helpful and will continue to do so. As requested, there's lots to talk about, but Mr. President, thank you so much for spending the time today. Thank you, Mr. Secretary. As Mr. Secretary mentioned, COP29 is an important part of our bilateral agenda. So it expands actually topics on our agenda, and we count on the support from your government in all our initiatives during this year. And as Mr. Secretary mentioned, we have also one issue on our agenda, which is a regional situation in the Caucasus, particularly prospects for peace settlement between Armenia and Azerbaijan. Azerbaijan is committed to peace, and reaching a peace agreement as soon as possible is in our national interests. And we're grateful to the United States and personally Mr. Secretary for his efforts in this direction. Prezident İlham Əliyev ilə Amerika Birləşmiş Ştatları Prezidentinin iqlim üzrə xüsusi nümayəndəsi John Kerry'nin də görüşü olub. John Kerry yaşıl keçidlə əlaqədar texnoloji inkişafın çox sürətlə getdiyini və bu istiqamətdə yaxşı nəticələrin əldə olunduğunu, Bakıda da qəbul ediləcək qərarların iqlim dəyişikliyi prosesində beynəlxalq sayılara ciddi təkan verəcəyinə ümidvarlığını bildirib. Prezident İlham Əliyev John Kerry'ni COP29-da iştirak etmək üçün Azərbaycana səfərə dəvət edib. Azərbaycan Prezidenti həmçinin İraq-Kürdistan regionu başçısı Neçirvan Bərzani ilə görüşüb. Regionla Azərbaycan arasında iqtisadi, ticari, mədəni, humanitar əlaqələrin inkişaf etdirilməsi istiqamətində məsələlər nəzərdən keçirilib.
Bugün Prezident İlham Əliyev ile Ukrayna Prezidenti Volodymyr Zelenski'nin görüşü de keçirilib. Azerbaycan ile Ukrayna arasında iki tərəfli əlaqələr müzakirə olunub. Volodymyr Zelenski Azerbaycanın Ukraynaya gösterdiği humanitar yardımların yüksek qiymətləndirildiyini diqqətə çatdırıb. Prezident İlham Əliyev ile Avropa Komissiyasının Avropa Yaşıl Saziş Təşəbbüsü təsisatlar arası əlaqələr ve Nəzarət üzrə icraçı vice-prezidenti Maroş Şevçoviç'in görüşü də olub. Tezliklə ölkəmizə səfər etmək niyyətində olduğunu bildirən Şevçoviç, COP29'un Azərbaycanla Avropa İttifaqı arasında bərpa olunan enerji və iqlim dəyişikliyi ilə mübarizə sayəsində əməkdaşlıq üçün yaxşı imkanlar yaratdığını diqqətə çatdırıb. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan COP29'da qlobal şimal və qlobal cənub arasında həmrəliyə nail olmaq istiqamətində səylərini əsirgəməyəcək. Dövlətimizin başçısı Münxendə qarşı tərəfin müraciətinə əsasən Bangladeş Xalq Respublikasının başnaziri Şeyx Hasina ilə də görüşüb. Azərbaycan Prezidenti COP29'da iştirak etmək üçün başnaziri ölkəmizə səfərə dəvət edib. Münxendə Azərbaycan Prezidenti ilə Birləşmiş Ərəb Əmirliklərin Sənaye və Qabaqçıl Texnologiyalar Naziri Sultan Əhməd Əlcabirin görüşü də olub.